Dəyərli müştərilərimiz, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkməyə gəlmişik. Xırdalanda yerləşir bu mənzil. Xırdalanın tam mərkəzində şəxsi istifadə üçün təmir edilmiş, ideal təmir edilmiş, orijinal 3 otaqlı mənzildir. Mənzil deməli 16 mərtəbəli binanın 13-cü mərtəbəsində yerləşir. Təbii ki, dəhlizində isti poldur. Bütün metlaq olan hissələr təbii ki, isti poldur. Qiymətə dəhlizdə gördüyünüz, bax, bu mebel daxildir. Mətbəx mebeli, 2 mətbəx mebeli yığılıb. Biri eyvanda, biri də mətbəxin özündə. Burada yerləşir bu mənzilin hamam otağı. Bütün aksesuarlar quraşdırılıb təbii ki. Daha sonra 3 sanitar qovşağı var. Bunlar ümumi istifadə üçün nəzərdə tutulmuş sanitar qovşağıdır. Biri də yerləşir bu yataq otağının içərisində. Gəlin təqdim edim sizə, baxın. Burada birinci yataq otağı yerləşir. Çox az hallarda Xırdalan bazarında bu tipli mənzillər satışa çıxır. Bu da yataq otağının içərisində olan sanuzel, aksesuarların hər biri quraşdırılıb. Çox zövqlə təmir edilmiş və materialın keyfiyyətlisindən istifadə edilərək təmir edilmiş mənzildir. Gəlin keçək digər otaqlarla tanış olaq. Burada yerləşir növbəti yataq otağı. Şəxsi istifadə üçün təmir edilmiş mənzil axtaran müştərilərimiz üçün çox ideal təklifdir. Burada qonaq otağı yerləşir. Mənzilin baxışı prospektdədir. Qonaq otağı ilə də tanış olduq və mən sizə sonda təqdim edəcəm mənzilin deməli mətbəxini. Buradan da gəlin keçək, mənzilin mətbəxi ilə tanış olaq. Burada da yerləşir mənzilimizin mətbəxi. Qeyd etmişdim qiymətə. Mətbəx mebeli daxildir. Eyvanında da mətbəxi var. Təqdim edəcəm onu da sizə. Çox sərfəli, çox ideal təmir edilmiş 3 otaqlı mənzildir. Buradan da çıxırıq eyvanla. Baxın, eyvanda da mətbəx düzəldilib və eyvan təmir edilib. Ətraflı məlumat əldə etmək istəsəniz bizim YouTube kanalımıza abunə olub bizi Instagram və TikTok səhifələrimizdə izləyə bilərsiniz və əgər sizin də satış təminatınız varsa bizə müraciət edə bilərsiniz. Ən qısa müddətdə satışına kömək edə bilərik. Bugünə bu qədər. Təşəkkür edirik. Sağ olun.